Salam əleykum mənim əzizlərim. Здравствуйте, мои родные, дорогие. Tanış olaq. Mən TikTok'dayam, YouTube'dayam, Facebook'da, Instagram'da, burada bu oğlumla Əsas. Əsas tanış olmaq istəyirəm. İz sizlə. Təqdim özümü eləmək istəyirəm. Bu bizim balaca, şirin, xarizmatik mamamızdır. Maymunam. Yəqin siz görmüsünüz YouTube kanal İngilizki Əlbəttə üçün. Əlbəttə görmüsünüz. Yəni sırf bunu mən paylaşacağam Instagramda. Yəni siz də biləsiniz ki, mən öz şəxsi səhifəmdə paylaşacağam ki, biləsiniz ki, yəni bu həmənki səhifə anama aiddir. Mən də ona dəstək olurum, istəyirəm ki, onun YouTube kanalı daha da çox inkişaf eləsin. Onun da proyekti daha da çox inkişaf eləsin, izləyicilər çox olsunlar. Yəni videolarını paylaşsınlar, anamı çox-çox tez-tez tanısınlar, bilsinlər ki, çünki anam həqiqətən qəşəng yeməklər bişirir, aşpazdır. Çünki çoxsu bilmir yemək, yəni ilk dəfə eşidirlər. Yəni bir iki söz sən də öz barədə, mama, de. Yəni mən самоучка deyirəm. Yəni mən oradan buradan öyrənməmişəm. Mən işləmişim aşpaz 15 yaşından. Вы знаете, мои родные, дорогие, я поваром работал с 15 лет. Я не самоучка. Я не через YouTube смотрела, там от кого-то не научилась. Я сама. Сама готовлю то, что работала. И вот отсюда беру. У меня фантазия большая. Я же телец. А тельцы мы все такие вот. Əslində anam peşəkar aşpazdır, yəni oxuyub aşpaz olub. Kimsə əlin altında ona buna baxıb hərəkət eləmir. Yəni onu bilməyi demək istəyirəm. Yəni deyirlər, evdə bişirən xanım sizsiz, yəni evdə hamı bişirir. Da. Bir də demək istəyirəm ki, mən bilirsiniz nə yeməklər bişirirəm hələ? Hələ nə ürəyim xoşdur. Вот повтор eləmirəm попугайкам. Как necə bir dənə xanım dedi, nə istəyirsiniz ondan? Она же не попугай, что повторяла вслед за всеми. Все у нее прекрасно, все вкусно. И дай Бог вам всем здоровья. Hamımız can sağlıq olsun, uzun ömür olsun. Məni baxız, izləyirsiniz. Mən sizi hamınızı sevirəm. İngülnaz Kitchen Öpürəm. YouTube kanalını, Öpürəm. Я вас всех İngülnaz целую. Kitchen Instagramı, İngülnaz Kitchen TikTok görsəz, Facebook'da olsa birisi, bax bu həmənki Mənəm. Bəli, anamdır. Çox sağ ol, minnətdaram Sağ sizə. olun, salamat qalın. Будьте здоровы. Özünüzü qoruyun.